Ağdamda Türkiyə-Rusiya birgə monitorinq mərkəzi fəaliyyətə başlayıb. Bu, Prezident İlham Əliyevin qarşıya qoyduğu vəzifələrin reallaşmasının, Azərbaycan-Türkiyə qardaşlığının və strateji tərəfdaşlığının daha bir əyani təzahürüdür. Birgə monitorinq mərkəzi Azərbaycan və Rusiya prezidentləri Ermənistan baş naziri tərəfindən imzalanmış 10 noyabr 2020-ci il tarixli bəyanatın 5-ci bəndinə əsasən yaradılıb. Mərkəz tərəflərin razılaşmalara əməl etməsinə nəzarətin səmərəliliyini artırmaq məqsədi daşıyır. Bu ilk addımlardır və mən hesab edirəm ki, yavaş-yavaş Rusiyanın siyasi dairələri, siyasi elitası, Rus cəmiyyəti də bunu qəbul edəcək və buna da biraz zaman lazımdır ki, artıq bir çoxları bunu başa düşsünlər və bununla barışsınlar. Bu, həm də Azərbaycanla Türkiyə arasında əməkdaşlığın, hərbi əməkdaşlığın yeni bir müstəviyə keçirilməsidir, yəni yüksək səviyyə qaldırılmasıdır. Əlbəttə, burada da xüsusi qeyd eləmək lazımdır ki, bizim qardaş Türkiyə ilə Azərbaycan Respublikası Prezidentinin, yəni Erdoğanla İlham Əliyevin şəxsi münasibətləri və bu iki dövlət başçısının xüsusi səyləri nəticəsində bizim münasibətlər bu səviyyə qaldırıb. Bu gün artıq biz mətbuatda oxuyuruq ki, əvvəl deyirdik bir millət, iki dövlət, indi artıq bir millət, bir dövlət təşəbbüsləri səslənməyə başlayıb. Yəni, insanlar Türkiyə ilə bizi bir ittifakda görmək istəyirlər. Yəni, çox müxtəlif insanlarımız tərəfindən təşviflər səsləndirilir. Türkiyə bizim qardaşımızdır. Türkiyə 83 milyonluq Türk dünyasında həm iqtisadi, həm hərbi gücünə görə ən çox inkişaf etmiş bir dövlətdir. Yəni, bu dövlətlə bizim iki qardaş xalqın yaxından əməkdaşlığı, bütün sahələr üzrə əməkdaşlığı, təkcə hərbi sahədə yox, həm iqtisadi, siyasi, mədəni əlaqələrin genişlənməsi ona gətirib çıxadacaq ki, həm də dünyadakı digər Azərbaycan türkləri özlərini güvənli hiss eləyəcəklər. Sonra Azərbaycana xor baxan, Azərbaycana başqa pis gözlə baxan insanlar xeyli fikirləşməli olacaqlar müəyyən addımlar atmamışdan öncə və başa düşəcəklər ki, Azərbaycana münasibətdə hər hansı bir qanun pozuntusu, yəni beynəlxalq hüquqa hörmətsizlik, yaxud onun maraqlarına toxunan addımlar bu eyni zamanda Türkiyənin maraqlarına toxunmaq demək olacaq. Və əksinə, eyni zamanda Türkiyə münasibətdə müəyyən addımlar atmaq istəyirlər, biləcəklər ki, bu həm də Azərbaycana münasibətdə belədir. Birgə monitorinq mərkəzinin yaradılması və fəaliyyətə başlaması Prezident İlham Əliyevin irəli sürdüyü 3+3 Rusiya, Türkiyə və İran, Azərbaycan, Ermənistan və Gürcüstan əməkdaşlıq formatının reallaşması, kommunikasiyaların açılması baxımından da növbəti uğurlu addımdır.